Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Himayedar aileye götürdükleri uşaqlar için verilecek aylık ve bir defalık muavinetler təyin edilecek. Bir qaz reportaj istinadən haber verir ki, bunu Əmək ve Əhalinin Sosial Müdafiəsi Nazirinin muavini Vüsal Nəsirli Milli Məclisin Əmək ve Sosial Siyaset Komitəsinin iclasında deyil. Onun sözlerine göre muavinetlere ölkə üzrə uşaqlar üçün nəzərdə tutulan yaşayış minimumu ve uşaqların sağlamlık vəziyyətindən, yaşından, sayından asılı olarak müəyyən edilmiş əlavə stimullaşdırıcı məbləğlər daxildir. Komitə sədri Musa Quliyev isə bildirib ki, muavinətlərin məbləğinin nə qədər olacağı ilə bağlı suallar var. Muavinətlərin məbləği mövcud övladlığa götürmə və valideyn himayəsindən məhrum olmuş uşaqlara verilən muavinətlərin məbləğindən az olmayacaq. Hətta həmin muavinətlərin məbləğindən çox olacaq. Ümumiyyətlə himayədar ailə modeli ilə bağlı iki muavinət növü təsis edilir. Biri aylık, digeri mövsümü geyimlə təminat üçün veriləcək.